Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanla münasibətlərin normallaşması üçün rəsmi Yerevana təqdim olunan 5 təklifini açıqlayıb. Bunlar dövlətlərin bir-birinin suverenliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərin toxunulmazlığı və siyasi müstəqilliyin qarşılıqlı şəkildə tanınması, dövlətlərin bir-birinə qarşı ərazi iddialarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir iddianın qaldırılmayacağına dair hüquqi öhdəliyin götürülməsi, dövlətlər arası münasibətlərdə bir-birinin təhlükəsizliyinə hədə törətməkdən, siyasi müstəqillik və ərazi bütövlüyünə qarşı hədə və gücdən istifadə etməkdən, eyni zamanda BMT nizamnaməsinin məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək, dövlət sərhədinin delimitasiyası və demarkasiyası diplomatik münasibətlərin qurulması və nəhayət nəqliyyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulmasıdır. Ermənistan, Azərbaycanın münasibətlərin normallaşdırılması üçün irəli sürdüyü yeni təkliflərə cavab verib. Ermənistan Xininin bəyanatında deyilir ki, rəsmi İrəvan danışıqların təşkil olunması üçün ATT-in Minsk qrupuna müraciət edib. Bəyanatda deyilib ki, BMT nizamnaməsi Helsinki yekun aktının mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt əsasında Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün ATT-in Minsk qrupunun həmsədrlərinə danışıqların təklif olunması üçün müraciət edilib. Stokholm Beynəlxalq Sülh Tədqiqatları İnstitutu martın 14-də beynəlxalq silah transferləri haqda hesabatını açıqlayıb. Turanın verdiyi məlumata görə hesabatda deyilir ki, Azərbaycan 2017-2021-ci illərdə silah idxalına görə dünyada 37-ci yeri tutub və silahı əsasən İsraildən, Rusiyadan və Belarusdan alıb. Hesabata görə 2012-2016-cı illərlə müqayisədə 2017-2021-ci illərdə beynəlxalq silah ticarətində cüzi azalma qeydə alınıb. Dünyada silah ixracatında birinci yeri isə ABŞ tutur. Ümumi tədarük həcminin 39% bu ölkənin payına düşür. 2012-2016-cı illərlə müqayisədə ABŞ ixracatı 14%, dünya bazarına xüsusi çəkisində öz payını isə 7% artırıb. Amerikadan silah ixracının 43% yaxın şərqə gedir. Silah ixracında ikinci yerdə Rusiya Federasiyası gəlir. Dünyada silah ixracının 19% Rusiyaya məxsusdur. Amma bu ölkənin silah ixracı 2012-2016-cı illərlə müqayisədə 2017-2021-ci illərdə 26% azalıb. Bu, əsasən iki ölkəyə Hindistan və Vietnama silah göndərişinin azalması ilə əlaqədardır. Amma növbəti illərdə Rusiyadan Hindistana böyük silah göndərişləri gözlənilir. Fransa 11%-lə dünyada silah ixracına görə 3-cü yerdədir. 2012-2016-cı il və 2017-2021-ci illər arası Fransa silah ixracını 59% artırıb. Çin silah ixracına görə isə 4-cü, Almaniya 5-ci yerdədir. Çindən silah ixracı 31%, Almaniyadan isə 19% azalıb. Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi Fikrət Mirzəyev barəsində həbs qəti imkan tədbiri seçilib. Bakı Hərbi Məhkəməsində istintaq orqanının təqdimatına bağlı və məhkəmə təqdimatı təmin edib. Fikrət Mirzəyev barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Mirzəyev Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi çərçivəsində saxlanılıb. O, xüsusilə külli miqdarda mənimsəmədə təqsirləndirilir. Fikrət Mirzəyevə qarşı Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham irəli sürülüb. O, 2 il əvvəl vəzifəsindən azad edilib.
Bugün Rusiya-Ukrayna arasında diplomatik danışıqların 4-cü raundu başlayıb. Ukrayna prezidentinin ofis rəhbərinin müşaviri Mikhail Podolyak Twitter hesabında məlumat verərək bu sözləri yazıb. Stat, sülh, ateşkəs, qoşunların dərhal çıxarılması və təhlükəsizlik təminatları haqda danışıqların 4-cü raundu keçirilir. Müzakirə çətin keçir. Rusiya təcavüzkar hərəkətlərinin mənasızlığını dərk etsə də, hələ də Ukraynanın dinc şəhərlərinə qarşı zorakılığın 19 gün davam etməsinin düzgün strategi olduğuna dair bir illüziyası var. Statın sonu. Xatırladaq ki, Rusiya-Ukrayna arasında diplomatik danışıqların 4-cü raundu video formatda keçirilir. Ukrayna prezidenti Vladimir Zelenski növbəti dəfə beynəlxalq ictimaiyyətə müraciət edərək NATO-nun Ukrayna səmasını bağlamasını tələb edib. O deyib ki, əgər NATO Ukrayna səmasını bağlamasa, Rusiya raketləri alyans ölkələrinin vətəndaşlarının evlərinə də düşəcək. Beynəlxalq sülh məramlı və təhlükəsizlik mərkəzinin atəşə tutulması nəticəsində 35 nəfər həlak olub, daha 134 nəfər isə yaralanıb. NATO sərhədləri oradan cəmi 20 kilometr məsafə də yerləşir deyə Zelenski bildirib. O, daha sonra əlavə edib ki, dəfələrlə NATO-ya xəbərdarlıq edib və NATO-nun sərt addımlar atmasını tələb edib. Əgər Ukrayna hava məkanı bağlanmazsa, növbəti hədəf NATO ölkələri olacaq deyə prezident bildirib. Suriyalı 400 muzlu döyüşçü Rusiyaya gəlib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qərargahın verdiyi məlumata görə Suriyalı muzlulardan ibarət dəstələr yaradılır və onlar mükafat müqabilində Rus ordusuna xidmət edəcəklər. Bir digər məlumata görə Suriyada muzlular üçün işə qəbul mərkəzləri açılıb və 400-ə yaxın insan artıq Rusiya Federasiyasına gəlib. Onların yerləşdirilməsi və təlim keçməsi üçün Rostov, Gomel vilayətlərində Ukrayna sərhədi yaxınlığında düşərgələr yaradılıb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 15-də Bakıda və Abşeron yarımadasında hava ara bir yağıntılı olacaq. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 5-7, Bakıda 2-4, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında da sabah ara bir yağıntılı olacaq. Dağlıq və dağətəyə rayonlarda isə qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 4-7 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.